Baxmutda vəziyyət durmadan çətinləşir. Bunu Ukrayna prezidenti Volodymyr Zelenski deyib. O həmçinin əlavə edib ki, Rusiyanın Ximenitskiyə hücumu nəticəsində 2 nəfər həlak olub. Dövlət başçısı xüsusilə hava hücumlarının qarşısını almaq üçün daha çox hərbi yardıma ehtiyaclarının olduğunu qeyd edib. Günə İran istehsalı uçuş aparatlarının hücumu ilə başlamışıq. Onların 14-dən 11-i qüvvələrimiz tərəfindən zərərsizləşdirilib. Ximenitskidə Fövqəladə Hallar Xidmətinin 3 əməkdaşı yaralanıb, ikisi ölüb. Gördüyünüz kimi bölgəmiz hər gün Rusiyanın hücumuna məruz qalır. Ərazimizi Rus terrorundan qorumaq üçün daha çox hava hücumundan müdafiə sisteminə və silaha ehtiyacımız var.